Prezident İlham Əliyev yenidən qurulan Hövsan və Maşdağa yarımstansiyalarının açılışını edib. Bakının Suraxanı rayonunda Azərenerji Açık Səhmdə Cəmiyyətinin yenidən qurulan Hövsan yarımstansiyası 220 110 kilovatlıqdır. Dövlətimizin başçısı həmçinin məsafədən idarə olunan SCADA dispetçer sistemi vasitəsilə 110 35 6 kilovatlıq Maşdağa yarımstansiyasının yenidən qurulmadan sonra açılışını edib. Elvin Güloğluğlu Baku TV